Birinci Qarabağ müharibəsində itkin düşdüyü ehtimal edilən 31 ildən sonra kimliyi müəyyənləşdirilən Abbasov Akif İlyasoğlunun qalıqları ailəsinə təhvil verilib. Daşkəsən rayonunun Əhmətli kənd sakini olan şəhidlə həmin kənddə vida mərasimi keçirilib. Sonra şəhidin nəşinin qalıqları Gəncə Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Şəhidin dəfin mərasimində Daşkəsən rayon icra hakimiyyətinin başçısı Orxan Abbasov, Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov, Türkiyənin Gəncədəki baş konsulu Rəcəb Öztürk, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, şəhidin yaxınları, şəhid ailələri və digər şəxslər iştirak ediblər. Dəfin zamanı hərbi orkestrin müşayiəti ilə dövlət himni səsləndirilib və yaylım atəşi açılıb. Şəhidin tabutuna bürünən Azərbaycan bayrağı Orxan Abbasovun qardaşı Nizaməddin Abbasova təqdim edilib. Şəhid Akif İlyasoğlunun qardaşıyam. 1993-cü ildə Ağdamın Salahlı kəndi uğrunda gedən döyüşlərdə şəhid olubdu. İtkin kimi qələmə verilib, tapılmayıbdı. 31 ildən sonra bu insan Bərdənin Şəhidlər Xiyabanından tapıldı. Mən cənab prezidentə dərin minnətdarlığımı bildirirəm. Ali başqanlığına təşəkkürümü bildirirəm ki, bu bizim 31 illik həsrətimizə son qoydu. Qeyd edək ki, şəhid Abbasov Akif İlyasoğlu 1 iyul 1970-ci ildə Daşkəsən rayonunun Əhmədli kəndində anadan olub. 28 dekabr 1993-cü ildə Ağdərə rayonunun Salahlı kəndi ərazisində erməni silahlı dəstələri ilə gedən döyüşlərdə hərbi xidmət borcunu yerinə yetirərkən şəhid olub. Akif Abbasov Bərdə Şəhidlər Xiyabanında naməlum şəhid kimi dəfn edilib. Bir müddət əvvəl onun kimliyi müəyyən olunub.